Allahümme zaman etsel Allah'u ferecen müşşerifin tarifin zuhurna salavaz için. Allahümme salli ala Muhammed Ali Muhammed Hacı Ferit. Allahümme salli ala Muhammedin ve Ali Muhammedin. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنه خير ناصر ومعين الصلاة والسلام على رسول الله سيدنا ونبينا وطبيب قلوبنا وشفيع قلوبنا أبي القاسم محمد اللهم صل على وعلى آله الطيبين الطاهرين المعصومين سيما بقية الله في الأعظم أرواحنا له الفداء ربي اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي قال الله تعالى في كتابه المبين أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنني على الله لا إله إلا أنا فاعبدني وأقم الصلاة لذكري صدق الله العلي العظيم إمام زمان أنزل الله ثلاثه الشريفين بزدان رازوه وغنى O Hazreti Zuhur'un tezleşmesine, O Hazreti Zuhur'un dolan maniyelerin tesisinden aralar bakmağını hatir, Hanım Zehra Ruhuna, Hüzadan sağlas için. Allahümme salli ala Muhammed ve Ali Muhammed ve Cilal. Bugünkü bahsimiz, inşallah, namaz barisinde olacak. Kur'an-ı Kerim'de Allah tebareke ve teala namaz diyende bizden ne istedi? Bizim boynumuza düşen vazife neden ibaretti? Namaz bir nöbet Allah'la insan arasında olan bir vasıtadır. Yani namaz Allah'a bendeçilik simbolü için bu günleri tanınır. Eğer bir nefer namaz kılan olmasa, deyirler ki sen Allah'a bendeliği eləmirsin. Ama ibadet ehli olan insana hemşe deyirler ki filankes Allah'ın bendesidir. Ve Allah'ın bendesi sözüne de gelip çıkanda bu çok geniş ve büyük məzmunlu bir meseledir. Kiçik bir meseledir Allah'a bende olmak. Biz bakırız tarihte Allah'a bende olan insanların siyasını Allah tebareke ve teala Kur'an-ı Kerim'de görsünür. Peygamberlerden adı aparanlar buyurur ki filan peygamber bizim bendemiz. Yani bana bendedir. Bende yani sözün esin mənasında Allah'tan başkasına bu insan boyun eğilir. Allah'tan başkasına bu insan tabi olmur. Bu insanın ancak boyun eğdiği varlık vahid olan, yeganı olan Allah'tır ki hemen o Allah'a insan boyun eğdir. Allah da Allah peygamberlerini yad edildi Kur'an-ı Kerim'de Enbiya suresinde, başka surelerde, Hud suresinde bakın diyor ki onları öz bendesi gibi təqdim edir. Yani bu bendesinin kiçik bir mesele diyor ki bize hamısına bende deyir, bende deyir. Yani bende ibadet edilen o insana deyirler ki hakikaten de bakın Kur'an-ı Kerim'e görür ki Kur'an-ı Kerim'de Allah Teala her yerdeki er sözü işledi, bende sözü işledi, kul sözü işledi. Eğer orada izafesi varsa mesela Abdena Yusuf bizim bendemiz Yusuf. Ben bu Hazreti Yusuf'tan danışıyorum. Ama ondan başka o veya başka peygamberler ki izafiyle demeyir. Her yerdeki əbd sözü var Kur'an-ı Kerim'de. Həmin o bir başka peygamber əcrına işaret. Yani bəndəçiliyin en yaxşı göstəricisi, en yaxşı simbolü, en yaxşı ülkusu,
en yakşı numunesi Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve sellem. Özünü tanıtmak istiyor bendelerden bir de. Çünkü biz hala Allah'ın lazım olan derecesi de tanımamışız. Biz gerek hele bizim beynimize hakkı olsun. Bir nefer alimlerden birisine sualları için niye böyle namazlarla hemşe Peygamber'e şehadet, azam ikamede şehadet veriyorsun? Niye göre Hz. Amir el-Mumdun aleyhisselamın velayette şehadet verirsin, azam verilir billah, şehadet verilir billah, şehadet verilir billah, sebebi nedir? O alim bir güzel cevap verir, bir cemaat hele öyleşmirler Hz. Ali'nin velayetine, Peygamber'in nübüvvetine. Bu azam deyile deyile insanların beyninde hekki olur. İnsanları bir daha öz fikretine kaydır. Çünkü biz Allah'a söz vermişiz ki biz gelip sana bende olacağız. Kur'an-ı Kerim özü bizden soruşur. أَلَمْ أَعْهَدَ لَيْكُمْ يَا بَنِي آدَمْ اَنْ لَا تَعْوَدُ الشَّيْطَانِ Siz vaide veriyorsunuz ki Allah'a bende olacak, şeytana bende olmayacaksınız. Bizi öz fitret bize kaydırır. Bu bizi yadımıza sanır. Allah tebareke ve teala okuduğumuz ayede, Taha suresi 14. ayede diyor ki اِنَّنِ اَنَّ اللّٰهُ لَا اِلٰهَ اِلَّا اَنَا اِلَّا Menden başka Allah yok. Hakikaten ben Allah'ım uzam ve ben o Allah'ım ki menden başka Allah yok. Yani gidip başka bir Allah'a aktarmıyor. Eğer Allah tapmışsa, eğer Allah'a ibadet ediyorsa, eğer Allah'ı derkelemişsa ki özü buyurur ki benim sözüm Allah'ımız ve bize de sabitli. Başka bir yerlerde de okuyor. Kur'an-ı Kerim'de başka bir yerlerde de okuyor. Şehid Allah'a emme la ilahe illahu ve ben melaiketi ve ulul ilmi gaiben bilmiş. Allah-u Teala öz şehadetine Kur'an-ı Kerim'de öz tekliğine şehadet verir. Öz varlığına şehadet verir. Her şehadet verir ve ondan da kurtarır ki emel kabul edilmezdir yok. Ve melaikeler tesdikleyir. Ve ilim sahipleri tesdikleyir. Allah'ın şehadetini melaikeler ve ilim sahipleri tesdikleyir. Yani çocuğuna Allah-u Teala emrelemiyor ki bana ibadet edin. Neyin neticesindedir? O mevzuda danışacak. Ve bunu ki Allah Tebareke ve Teala bize ibadet eylemeye, bende olmağa emri diyenden sonra melaikeler de tesdik ederler. Ve ilim sahipleri de tesdik ederler. Allah'ın tesdikini. Allah'ın şehadetine onlar da koşulurlar. Ve yakışı olan ki bütün insanlar da Allah'ın tesdikine şehadet verip ona koşulsunlar. Biz namazı vasıta edilirik, bendeçiliğin yolunu edilir. O bir yol. Oğlunuzu bildirik, bir yoldur. Başka günahlardan çekilme bir yoldur. Bunlar gerek insanda cemleşip bir hal gelmelidir ki insan sözünün esir mənasında Allah'la bende olmalıdır. Kur'an-ı Kerim'de ki Allah tebareke ve teala buyur ki ''Mən o Allah'ım ki benden başka Allah yokluyum, fe'budim, mənim bende olmalıdır.'' Şimdi biz bildik ki Allah'tan başka Allah yokluyum. Olduk Allah'ın bendesi. Allah da bir daha diyor, fe'budni. Yani mene ibadet ediyor. Eğer bilsek ki Allah'dan başka Allah yoktur, da ondan başkasını ibadet edemeyiz ki. Niye Allah Teala bu ayete geldiği fe'budni ve mene ibadet ediyor? Sözünden, ayetten bu çıkır ki, yani mene ibadet ediyende o ibadete şirk koşmuyor. Riya koşmuyor. Başkasına özünüzü görsemiyor. Fe'budur, mene ibadet ediyor. Namazından da mene özürsü görsen, böyle dese eğer. Başkasına namazından özürsü görsen, oruç tutmadan görsen, sedeke vermeyle görsen. Görsen biri 20 kere, 10 kere sedeke verir. Zannedir, ya soruşur, bir nefer gördü, gelir reklamdan ötürü, yakınlaşır. Ben bir nefer ilmiyam vardı, yanlıştı, yolda dilendirdi. 10 kere ona sebebi verdim. Ama bilmedim ki onun ihtiyacı var ya da ihtiyacı yok. Bakırsan ki, tonlardan haram yere pul xericliyir. Bakmıyor ki bu halalda haram. 10 kere ilmiyam, reklam edin 10 kere ilmiyam. Bilmedim.
bir gün de bir mevcut değil. Hele 5 gündür bir seneden o müşriş adamı verirse, kafir adamı verirse, içsel adamı verirse. Elinden sırda, daha gelip onun bir de reklam edemeyler, hayır olur. Sen de bu meseleyi soruşturan ki, ben humusunu vermemiştim. Götürdüm ondan, kalıtı aldım, onun üstünde ibadet edeyim, ibadet edeyim. Böylece onu diyebilirler sana. Tez oldu sen diyecek ki, vaatim insana humusunu veriyor. O sana vaatim veriyor. Humustan katına alın getirdin olsun. Allah da var ki, Allah'ın için, mene benden yani bu ibadette, bu itaatten hiçbir şirk koşmuyor. Allah'a bende olur. Gece namazı kılırsan öz veriyor. Vaat-ı vakt namazlarını kılırsan bendesilik olur. Her ne kadar insan ibadetini, itaatini kamilleştirse, teşmilleştirse gerek bir o kadar da insanların gözünden gizlin eylesin. Ve bu demektir ki zöhür namazı gelip evde kılsın. Zöhür namazını evde kılmanın ölürsüzde ne kadar belası var. Hadis yazılıp orada okuyarsın. Hazreti Resulü Aleyhisselam diyor ki məscidin qonşusu 3 gün əgər məsciddə ibadət eləməsə, xəstələnsə gedib onu dəyilir, baş çəkmir. Ondan qız almıyor. Sayır-sayır onun həccə geçsə həccə batırdır. Həccinin xeyri yoxdur. Baxın, 3 gün məscidin qonşusu, ya Resulallah, məscidin qonşusu deyəndə məscidin arxa divarı, yan divarı, qabağı, sağı, solu düşdüyü yer nəzərdə tutur, buyurur xeyir. O yere ki azanın sesi gelip çatır, həmin onların hamısı məhzinin qonşusu sayılır. Şimdi bir nəfər deyə bilərdi, bizə 50 dənə bəhanə gətirir. Bir nəfər deyə bilər ki, indi mikrofonla gelirsiniz. Qabaqlarda bu maşın, texnika filan olmayanda buradan azan verilirdi, kəndin hər tərəfində işlenirdi. İndi ki bu texnika çox alır, bu texnikanın karşısında bu mikrofonun yeri var ki, çıxan azan gelsin. Baxın, cümə günündə nə qədər məhzidlər insanlar olur. Hamısının işi var gedir, onun da işimiz yox. Amma görün, biz əvvəzlə planlaşdıra bilirik ki, filan işimiz bir saat qalarda varsa, məhziddə, ibadətdə, o cümə günündə ki, Allah təbarikə və təala buyurur, və zəhur bəyin. Alverizi bir-birinə vurun, cümədə iştirak edin. Görün, buna nə qədər əhəmiyyət verir. Bunu ki, hansı bir yazıcı yazmayın. Bunu yerli günü xəlqinə Allah tebarikə və teala nazir edir. Kimə deyir? Ya eyyuhəlləl dinamın, ey iman gətirənlər. Hər kəsi özünü Allaha iman gətirən sayırsa, gələk bu ayə nəhbəkdir. Azam verilər ki, mücrə günü, mənim 1 saat, 2 saatim Allaha məxsus buluyum dəyir. 2 saat çəkmədə, 2 saatim Allaha məxsus. Allahla razını yazır əməkdə. Allah'tan danışmağa gidilsin. Buyurur ki, fəəlliyyə mənə bəndə olun və buyurur ki, və əqimiz sıraq edəcək. Namaza qalxmağına mənləndir. Namazı mənlə danışmağa görə, yad eləməyə görə qalın. Yəni, məni yad eləmək istəyirsənsə, namaz qalın. Allah'tan namazı zikir sayır. Yəni, Allah'tan razıniyyət sayır, danışıq sayır. Gəlin görə Allah təbarikə və təala bizə nə qədər qiymətli bir vücud verir. İnsan da öz mübarək vücudu neyir? İnsan üçün mütaliyyidir. Görək nə qədərdir. Deyirlər insanın beynində olan, beyni ki var, beyin başında olan damarları hamısını bir-birinin alimlər deyirlər ki, bir-birinə calaq edəsən, bütün yer kürbəsini əhatə edərlər. Yer kürbəsini başına bir dəfə fırlanırlar. Allah təala gör nələr gələr bu orada. İnsanın ağlının işləməsi. Nə qədər texnika görürsünüz, insanı heyran edir o texnikalar. Nə bilim, daha hər nə texnikalar fikirləşirsiniz, Bunlar nədir? Bunlar o Allahı ki, Allah Quranda buyurur ki, fəəbdədir, mənə bənd olur. O Allahın yaratdığı insanın beyninin məhsuludur ki, həm bu günləri insanların özlərini heyran edir. İnsanların özlərini heyran edir. Allah təbarikə və təala bu ki, məni yad eləmək üçün namaza qalxın, namazı durun. Məni yad eləmək üçün yad edin mənim. Neynə zikri? Mənim zikrim mənim. Mənim zikrim yəni namazdan, Allah təbarikə və təala namazdan söz açırdı. Biz
bir nəfər bizə bir dənə məclisə dəvət edir, tez o məclisdə iştirak edir. Əhəmiyyət verir, filan kəsdir, filan kəs müəllimdir, filan kəsin atası rəhmətidir, filan kəs... Orada iştirak edir. Görün, onunla Allah arasında biz nə qədər fərq qoyuruq. Gəlin də onun elədiklərini sayaq və Allahın elədiklərini sayaq öz aləmimizdə. Bir nəfərə bu video çəkilir, bir nəfərə görürsünüz, bir dənə bahalı, ən son model bir dənə video bağışlayırlar. Həm onu bağışlayan adam zəngir, filan kəsdir, necə sən, sağ ol, yapışıyam. Filan kəsdir həyətində, məsələn, həyət verilir. Kənd həyatında həyət verilir. Filan kəs, gəl 20 yanvarda görüşək. O elə telefondan danışır, tez düymələrini açasın, qaçır evə, gindir, gedir, para gelirsən. Qardaş, qal, şunu gör, filan atası deyir, o deyir, bu deyir. Yox, o mənə video kamera bağışlayır, özür ki, ən son modeli. O video kamera nə qədər ömür olur? 10 il ömrü olsun, 10 ildən sonra yenə də təzəsi çıxır və təzə modellər təmirlənir. Amma bir dənə video kameradan ki, görürsən nə qədər ona əhəmiyyət verir. Allah da 2 dənə video kamera verir, 70 işləyir, 80 işləyir. Cürbəcür rənglərdə seçməyə qabiliyyət var. Yeri yoxdur ki, bu boyda neymətin qabağında biz Allaha ibadət eləyək, itaat eləyək, ona boyun eləyək, yeri yoxdur bunun. İnsanın beynini mütahil edir, insanın vücudunu mütahil edir. Görürsən, bilir, Allah Peygamber ağabey Peygamber xatına bütün xəstələrimizə şəfa versin. Hər hansız nəzərdə olan xəstəmiz. Baxın, belə, insan gəlsək, dolanır filan, hər bir şeyi günah deyilir. İbadət deyilir, günah deyilir. Amma bir həqiqəti, həqiqətin içinə var olur. Onu başa düşmək istəmir. Canı sağlamdırsa, deməli, hər bir şey öz qaydasındadır. Bir əsri canı əlindən çıxır, bir əsri sağlamdır, əlindən verdi, düşür, ay Allah, ay Allah, ay Allah. Amma günah eləndə Allah yanında düşünür. Demişik dəfələrlə, bu bir də deyim də. Bir dənə insanın ürəyində əməliyyat aparmaq üçün dedikdə ən azı 2000 manatda hesablasaq ki, o ürəyi boşunlar, o aparata, o aparatın üstündə ürəyi ürəyinin əməliyyatını edirlər. 2000 manatda tutsa, hesablasaq elə ən az variantda. Biz ildə o aparat ürəyimizi işlədir, Allahın qoyduğu aparata görməli də borcudur. 1.752.000 biz ancaq Allah pul ödəməliyik. Bir dənə ürəyimizin işləməkdir. Bir dənə kör var, sar var, obrisi var, obrisi var, dalar var, ciyər var, nə bilim, nə var, nə var, nə var. Allah Teala bu boyda nimətləri verir bizə. Bunun həqiqətdə biz var bilmirik. Amma Allah Tebarəkə Teala bilir ki, təəbbüdür, mənə bəlli olur. O, bu boydakı sizə varlıq vermişəm, vücud vermişəm, bu boydakı əli hər şeydən üzrünə gələndir ibadət. İbadətə gələndə hər bir şeydən əlbə üzülür. Heç bir şey fikirləşməkdir. Niyə görə? Ayənin arxasında Allah tabarəkə və qala buyurur ki, İnnə sa'ətə atiyyətən əqadu xufiha lituzza qüllü nəfsin liman təsəhə. Bu ayəni deyəndən sonra ki, mənə bəndə olur, mən zikir eləmək üçün namaza qalxınmaz. Namaz mənim zikrimdir. Allah tabarəkə və qala buyurandan sonra buyurur ki, qiyamət günü 100% diyalar, qətidir, heç oyanmayan yoxdur, qiyamət olacaq. İndi biz bir şey edirik ki, ya, qiyamət 2000 neçənci ildə olacaq, 3000 neçənci ildə olacaq, 5000 neçənci ildə olacaq, arxain hərəkətdə olardı da, elədir, bilmirik ki, qiyamət nə vaxt olacaq. Ola bilər ki, qiyamət hansı bir yaxın günlərdə olsun. Bu boyda qiyamətin əlamətləridir ki, Əl-Həmdülillah, Quran-ı Kərim buyurduğu əlamətlər yavaş-yavaş təzahür edir. Yəni, yavaş-yavaş biz bu dünyadan köçmək ərəfəsindəyik. İndi mən zamanım, mən 72 yaşındım, mən nə bilim, 80 yaşındım, neyin edəcəm? Baxın, görün, gündə evindən çıxan insan evdən qayıtmama heç sonra qarantı verir. Görsə ki, səhər evdən çıxdı, filan kəs maşın vurdu, filan kəs məsadır, nə bilim, yol qəzası yarandı, orada dünyasında filan kəs belə oldu, filan kəs belə oldu. Mən nə qədər də düzgün maşın sürən olsun, başqası bir dənə içkinin biri, bir dənə ağlısızın biri gəldi, onu da öldürdüm. Deməli, insan həmişə Allahla görüşə hazır olmalıdır. Nə qədər ki, insan özünə arxayındır, varlığına arxayındır,
Görürsən ki, o arxayınlığı gətirir günah eləməyə zəmin yaradır. Allah təbarik və təala bu ki, qiyamət günü 100% olacaq, ha? Heç o ayaq qiyamı yoxdur. İlahi, bəs niyə görə onun vaxtını müəyyənləşdirməmsən üçün? Allah təbarik və təala buyurur ki, Əqabı fi halin tutsan küllə nəfsin bir mantəsqa. Büyük ki, qiyamətin gününü, ben istedim ki, qiyamətin gününü gizli saxlayın. Qiyamətin gününü gizli saxlayın. Ta hər kəs qiyamətin barəsində, olacağı barəsində düşünüb, ciddi, cəhd edib, çalışsın. İbadətində, itaətində və hər kəsində çalışsın. Baxın, Allah tübarək və teala bu nimətləri bizə verir. Əmr eləsə ki, hava biz havanı uduniyə buda bilməkdir. Havaya əmr eləsə ki, ya, bizim itaətsiz bir yerdə bilərdik, nəvzəndirlər. Hava ki, Allahın əmrində də Qur'an-ı Kerim buyurur ki, yüsəkdir bu billahi mafiz səmavatı və mafiz. Yerdə göydə hər nə var Allahın seçimdir, Subhanallahdır. Onlar Allahın əmrindədir. Əmr eləsə mən neyi deyəcəm? Mənə daha 1 saat, 2 saat, yarım saat, 15 dəqiqə, 10 dəqiqə lazım diyorum. Tezdirə dünyamı dəyişib verilsin. İndi dünyamı dəyişəndən sonra nə olacaq? Qiyamət də var, 100%. Ahirət də var, 100%. Qəbr sorğusu da var, 100%. Can vermənin məşəqqəti var, xofu var, 100%. Qəlbin qaranlığı var, 100%. Əgər dərindən, dərindən oturub düşünsən insan, görək ki, mən bu dünyada ibadətlər ötürü gəlmişəm. Mən Allahın bəndəçiliyi edirəm. Mən işdən çıxa bilmərəm. Mən müdürüm, mən çox böyük hörmət edir filan. Bilsən, işdən çıxsam alınmayacaq, belə namazı da vaxtınca da. İnşallah çıxım indi pensiyaya çıxandan sonra ibadət edir. O ibadət kimə lazımdır? İbadəti Allah da cavanlığında istəyir ki, insan cavanlığında günah eləmək, bacarıcı olanda ibadət edir. Neçə şeydən ki, Allahın xoşu gəlir, bir cavanın ibadətindən, itaətindən. O cavanın əhəmiyyətinə varmı? Durur ki, Allahla razı niyaz eləməyə, niyyət edir, təkbir edir, edirəm, Allahu Ekber, Allah da olan insanın hürriyyətdə sürdürürəm, fəxr edir. Bax, mənim bəndən belə olar, mən əylərə fəxr edir. O cavan ki, içimin qabağında sınmır, Allahın qabağında sınır, rüküyə gedir. Allahın qabağında sınır, başını torpağa qoyur, gəzdiyi torpağın üstünə qoyur başını. Allah da fəxr edir. Görsən, bir küçədə filan kəsin özünü o qədər əzəmətli sayılırsan ki, filan kəsin qabağında əyilir. Onu gəlir, mənim qabağımda bəndəçilikdir. Allaha bəndəçilik eləyənlərə Allah da qiyamətin günü barəsində buyurur ki, vəla xalqın əleyhim, vəla xalqın onların korkusu, qəlb üstəsi qəti yoxdur qiyamət günündə. Niyə? Çocuklar Allahın övrüyalarıdır, Allahın dostlarıdır. Bu günləri yaşayışımızda, bu günləri həyatımızda baxırsan ki, ondan qorxan, bundan qorxan, filandan, filandan qorxan ağırlıqda hara gəlməsidir. Ama bir dənə qorxular odur, Allah qaladan olmalıdır, insanın qorxusu. Allahdan olmalıdır ki, ibadətdə, itaətdə fikir verməlidir, günahdan uzaqlaşmalıdır. Əgər insan Allahdan qorxan olsa, Allah təbarik təala övrüyaların barəsində olur ki, onların qayb üstəsi yoxdur, onların qorxusu yoxdur qiyamət günündə. Hətta bəzi əməllər var ki, tuğba ağacı o insanı gizlədər qiyamət günündə. Budaqlarını salar aşağı, bəzi insanlar gizlədər, o budaqlarını qaldırar da görərlər ki, qiyamət qutab, heç qiyamətli xofun da hissələmir. Bax, bizim üçün Allah təbarik və təala neynəməlidir? Cənab-ı Cəbrəli hər tək-təkimizə nazir eləməlidir ki, ibadət edin, itaat edin, Allaha bəndə olun. Gündə insan görürsən də, günahın nəticəsində, bilməməzliyin nəticəsində, öz can sağlamlığına, arxayınlığın nəticəsində, filan nəticəsində, görürsən, tez-tez yolundan azır. Tez-tez yolundan azır. Çıxır yolundan insan. Namazın ləzzətini dərk edə bilmir. Namazın ki, ləzzətini dərk edə bilmədi, bu ibadətin ləzzətini dərk edə bilmir. Yavaş-yavaş qəlb ölür, qəlb ölür, qəlb ölür, qəlb ölür. İnsan görsən ki, tam yolundan çıxır. Bir gün gəlib,
senden gelen bir ayet herhalde için özüne nezir derler, beraat kazandır imanları. Yavaşça tuttu yoldan gitti. Tezeden anladı, başa düştü, yine de geldi, düştü yoluna, gitti. Neyin netice? Mütalih edebilmiş. Bu insan başa düşebilir. Allah bu arasında mütalih edebilmeyecek. Düzgün yola hidayet olsun. Çok korkuldu ya. Bu insan çıplara ehemmiyet vermedi, özgürlüğünü mütalih edebilmedi, dünyaya bakıp ibret götürebilmedi, ölüye bakıp ibret götürebilmedi, kemsanlardan ibret götürebilmedi, zalimden ibret götürebilmedi, mezunundan ibret götürebilmedi, ne bileyim, her bir şeyden ki Kur'an'dan, hadisten, ayetten ibret götürebilmedi bu insan, sabahlar görsün insan bir ağırlık hastalığıyla imtihan edecek. Bakın, bazı hastalıklar varlığında bizim övliyalarımız bunun için de istiğfar edin. Allah'tan bağışlanmak istiyor. Çünkü Allah Teala bu dünyada bizimle sizi hesaplaşsın ki ahirete bizi taş yaparsın. Eğer bu dünyada bizimle hesaplaşmak istiyorsa biz necə hesab vermeliyiz? Allah'ın ibadeti, necə ki günahdan ləzzət apardığımız için Allah'ın ibadetinden de ləzzət apardığımız. Eğer bunu bacarmıyorsa Allah Teala başka türlü bizimle hesaplaşır. Gerek bende olur. Mən namaz kılıram, namaz elə bir küçük zöhür namazını kıldım, elə bir 70 saat geçir üstündən. Mənim ömrümə beraber, can çeke kıldım namazını tutardım. Tutarandan sonra rahatlaşır. Elə bir ki, nə bilim, korkulu bir varlığın əlindən çıxdı. Şirin əlindən çıxdı. Ondan sonra ürək darışması için namazları bilmiyor. Səbəbi nədir, insan bunu mütahil edəmir. Ürəyi sıxılır, ürəyi ağrır, tez basın, hekimi yanır. Həkim ürəyin böyle olur, böyle olur, səhərə qədər yatmadır, filan olur. O səhərə qədər keçirdiyi hal, dörd ücret namazı keçirilən insan bir yaxınlaşır ruhanından soruşur ki, niyə görə mən böyle olur? Axı, cismani hekimə gedirsən, ruhani hekimə də gedirsən ki, mən niyə görə namazı bu vəziyyət olurum? Səbəbi nədir? Səbəbi öyrədir. İmam Səccad Aleyhisselam Allah'ın sumalı duasında namazda insana tembelliği getiren 17 tane amir sayılır. Onlardan birisi de gözdür. İnsan namahrem olur. Heç vakit bu adam Allah'ın nuruna bakabiliriz. Heç vakit o zamana bakabiliriz. Niye göre? Görmüşsünüz yalancı bir insan. O kadar yalan danışır, yalan danışır. Mehşur bir adam bir yalan danışır. Sabahlar bir itiraf başçısı gəlsə, məsələn, qəsəbəyə görüşməyə, həmin o yalancı uzaqlaşdığında görür, sən layiq olsun, sən buraya gəlmə. Sən nə qədər yalanlaşır, gedərsən kişiyə bir artıqlası yalandan söz verərsən, yalandan bir söz deyərsən, uzaqlaşdığında. Amma indi baxan görək, İmam Zaman Əleyhisselamın müqəddəs vücudunun qabağında insan gelir, naməhrəmə də baxar, Allahın nuruna da baxar. İmam Zaman Əleyhisselamın da baxar. İnsan naməhrəmə baxar, gələr deyən Allahın qabağında, Allahu Ekber. İyyâke na'budu və iyyâke nestaîn. Sənə istiğfar edirəm, sənə pərəstiş edirəm. Sənə bəndə olmaq istəyirəm, səndən kömək istəyirəm. Görün nə qədər yalan var söhbətin içərisində. İnsan gedər, zina eləyər, gələ Allah'a deyir ki, mən sənə bəndə olmaq istəyirəm. Sıratı dedir, ənəm təliyyə. O şəxs, o şəxslərə ki, neymət vermişsən, mən onların yoluna hidayət edirəm. Amma qeyr-i məqdur vələyhim vələzzadır. O şəxsləri yolda ki, yolda hidayət edirəm ki, onlar zəlalətdir. Amma gedir o, əvvəlcə o şəxslərin yolundan başlayır, zəlalətdən başlayır, sonra yəmin namazını qılandır, belə çıxır. Allah təbarəkə və Teala Qur'an-ı Kerimdə yad edir, bizi başa salır, bizi anlatmaq istəyir. Bizi anlatmaq istəyir, bizə başa salır Allah təbarəkə və Teala. Deyir, mənim zikrimə gəlir. Mənlə danışmaq istəyirsə, mənim zikrimlə danışır, namazla danışır. Fəbuddur, mənə ibadət edir, mənə bəndəsini yedir. Niyə sabahları qiyamət və qiyamətin qorxu insanları narahat edir? İnsanın gözünün qiymətini verə bilməyəcək, ağlığının qiymətini verə bilməyəcək, dal bilməsini verə bilməyəcək, inləməsini verə bilməyəcək. Bütün o orqanlarının cavabını insan verə bilməyəcək.
əlinin, ayağının ən qorxusunuzu da budur ki, Quran-ı Kərimdə əliyyəmə nəxdimə ələ ərfahiyyə və təqəlləmənə əyyiyyəm və təşhəd arzuluhu bir məqam yəmsin. Allah-u Teala insanların dillərini, ağızlarını möhür vuracaq. İnsanın əli ayağı danışacaq, əlləri danışacaq, insanın əliyyə şəhadət verəcək. Da ixtiyarı yoxdur burasak ki, neyin üstəkdir ki, hə, sən mənə oğurluğa qalmışsınlar, sən mənim işçi olaraq qalmışsınlar. İndi insanın əli ayağı vücudu şəhadət verəndə, ilah-ı pərvərdigara, həmin bu insan ki, mən onun əliyəm, ayağıyam, filanıyam, bu hər günlər qalxırdı, sənə xofundan gecənin yarısı namazı qılırdı, süt namazı qılırdı, zöhr namazı qılırdı, namazlarını məhzibdə qılırdı, filan edirdi, filan edirdi. Bir dən belə şəhadət verirsin, bir dən var ki, bu cürlə şəhadət verirsin. Allah qala, baxın görün, vücudumuzda qanın dövrələməsi. Qandan çıxan, insanın vücudunda qandan çıxan neymətlərə. Baxmayaraq gözüm orada. Amma görür Allah qala, bir dənə hədisdə İmam Rıza əleyhissalam deyir ki, biz İmam Hüseyin əleyhissalamı ağlamaqdan kipriklərimiz yara oldu. Bir dənə bu hədisin təfsirində o günlər bir alimlərdən birisi danışırdı. Görür, biz bildiyimiz göz yaşı insanın ağzında olan mədənin ifraz elədiyi yaşlıyor. Biz düşünmürük ki, ya bu göz yaşı hardan yaranır, necə yaranır, necə gəlir insanın gözündən dökülür. Bu göz yaşının bir damcısına Allah Teala nə qədər əhəmiyyət verir. Bu göz damcısı, göz yaşı Allahın xofundan olsa, qiyamətin günündə göz ağlamayacaq. Bir dənə bunu mütaliyyə, baxalım görür ki, göz yaşı hardan yaranır. Baxın görür ki, insanın qanından yaranır. Gəlir gözün arxasında bir dənə molekuldur, nədir? Həmin orada insan bir şeyə baxanda, bir şeyə işidir, təsirlənəcək. O yaş, o qan gəlir, çatır insanın gözünə, orada dönür göz yaşı olur, gəlir şor şəklində insanın gözünə ifraz olur. Xırdı uşaqlar dünyaya gələndə, öz aləmlərində nədənsə ağlayırlar, o ağlama olar üçün deyilməkdir. Uşağın gözündə kristallaşma qoymur. İnsanın gözündə, çox ağlayan insanın gözündə kristallaşma olur. Baxın görün Allah Teala nə qədər bizim vücudumuzda yaratdığı məsələləri bizim üçün qeyd edib, amma insan buna baxıb Allaha lazımı qədər ibadət eləmir. İlahi pərvərdigar, zat əqdəs və and edir, bizə hər qədər ibadət itaat edən bəndələrindən qərar verir. Amin. İlahi pərvərdigar, and edir, əzəmət və cəlalına və əqdamiyyətə bizi ölümdən və öz qatından Əhl-i Beyt Aleyhisselamın qapısından ayrı salmayacaq. İlahi pərvərdigar, bizi bir an da olsa özündən qəflətdə qoymayacaq. İlahi pərvərdigar, əzəmət və cəlalına və əqdamiyyət və an edir, o bəndələr ki, sənə bir ömür ibadət itaat edirlər və sənə bəndə halında dünyadan gedirlər, bizi də bəndə halında bu dünyadan aparacaq. İlahi pərvərdigar, əzəmət və cəlalına və əqdamiyyət və an edir. Nə qədər ki, ömürlərin müşkilləri var, bütün müşkillərini həll edər. İlahi pərvərdigara, borcu olan, evsiz olanlara, tezliyinə borclarını əda elə, onlara gözəl, yaxşı bir ev qismət elətirən. İlahi pərvərdigara, an verir əzəmət və cəlal və vəhdaniyyət və çətinliyində olan müminlərin çətinliklərini tezliyinə həll edər. İlahi pərvərdigara, və şahid müşərrəfədə dəfn olan müminlərin ruhuna bu məclisdən feyz inayət edər. Amin. İlahi pərvərdigara, nə qədər ki xəstələrimiz var, ələl xüsus nəzərdə olan xəstələrimiz. Sənə an verir, Baba Həvayizə, Əbəl Fəzrül Əbbasın ehtiramına xəstələrimizə şifa verir. Bənlərimizə qəliyə bir rəhmət edər. Amin. Bənlərimizi Peyğəmbərə alıb, Peyğəmbərə bağışlar. Amin. Peyğəmbərə alıb, Peyğəmbər istəyən kimi yaşad, Peyğəmbərə alıb, Peyğəmbər istəyən kimi bu dünyada apar. Amin. Pərvərdigara, əzəmət və cəlal və məhdaniyyət və an verir. Qəbrimizin əvvəl gecəsini Əmir Əl-Mümininə, Nur-i Vilayət ilə münəvvər elə. Əsrimizdən Əli ibn-i Əbi Talib düşməni qərar vermə. Əsrimizi ta İmam Zaman əleyhissalamın zuhuruna qədər, ondan qiyamətə qədər Əhl-i Beyt əleyhissalamın civarı rəhmətində saxladı. Amin. Allah-ı pərvərdigara, əsarətdə olan əsrlərimizə, torpaqlarımızə nicat ver. Amin. Allah-ı pərvərdigara, an verir əzəmət və cəlal və vəhdaniyyət və Peyğəmbərə alıb Peyğəmbərə sənin yanında olan ehtiramına
Peygamber aldı peygamber tarafı. İmam Zaman Hazretleri Allah'ın şerif huzurunu tacil eder. Amin. Son Hazretleri layıklı kömekçilerden karar verir. Amin. Allah'ın perverdiyen o Hazreti huzurunda olan maniyeleri tesinden aradan kaldır. Amin. Ve sallallahu ala seyyidina Muhammedin ve aleyhi tabirin. Amin.